Bakı Dövlət Universitetinin 2 nömrəli yataqxanasında 3 qızın zəhərlənmə faktı ilə təcili tibbi yardıma müraciət olunub. Təcili tibbi yardımın gəlişindən sonra məlum olub ki, bir qız keçinib, digər 2 qız isə kliniki tibbi mərkəzin toksikologiya şöbəsinə yerləşdirilib. Kliniki tibbi mərkəzinin toksikologiya şöbəsinə yerləşdirilən Həmidə İbadova ilə Dirrubə Quliyevanın vəziyyəti ağır stabil olaraq qiymətləndirilir. Zəhərlənən qızların müalicəsi Səhiyyə Nazirliyinin rəhbərliyi tərəfindən nəzarətə götürülüb. Onların müalicəsi stasionar şəraitdə davam etdirilir. Hazırda kliniki tibbi mərkəzinin toksikologiya şöbəsinin gözləmə zalındayıq. Burada gördüyünüz kimi zəhərlənən qızların da valideynləri və yaxınları da buradadır. Toksikologiya şöbəsində gözləyən valideynlər isə əminliklə deyir ki, zəhərlənmə qidadan baş verib. Əmisinə zəng eləyib deyiblər ki, Dürübəni aparıblar, qızların üçündə aparıblar xəstəxanaya. Sonra, amma bilmişik ki, onlar axşam skoru çağırıblar özləri. Skoru gəlib onlara iynə dərman eləyib, yəqin ki, yatıblar onlar. Səhər-səhər o birisi otağın qızları gedib çağırıb bunları duruzmağa, girib görüb ki, bunların üçün də ağzından köpük gəlir. Qızın biri yoxdur, qızın biri keçinilmiş. Bunları da qızlar götürüb gətirib, skoru çağırıblar, onlar gətiriblər. Biz bu qədər nəsin bilirik. Amma ki, belə bir məlumat da biləm ki, axşamdan o bizlə danışıbdır, mənlə danışıb, kartof qızardırlardı. O danışa-danışa dedi ki, kartof qızardırıq, mama. Kartof yiyəcək, kartofla qatıq yiyiblər. Bizə xəbər gəldi ki, zəhərlənmə var deyə, xəstəxanada deyə. Nədən zəhərlənib, necə olub, bilmirəm. Əvvəldən bir şey, skora gəlib. Sonra da xəbər gəldi ki, vəziyyət belədir, xəstəxanadadır. Ora aparıblar, vəziyyəti pisdir. Başqa heç bir şey, bildiyim budur. Qızlarla görüşmüsünüz, sizə görüş təyin ediblər, yoxsa yox hələ? Yox, səhər görüşdüm, özüm görüşdüm. Yaxşı idi, görüşdüm səhər, pis deyildi, yaxşı idi. Vəziyyəti yəni ki, normal idi? Bəli, normal idi, yaxşı idi. Qeyd edək ki, qızların zəhərlənmə səbəbləri hələlik dəqiq müəyyən edilməyib. Cinayət Məcəlləsinin 314.2 səhlənkarlıq ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə və ya digər ağır nəticələrə səbəb olduqda maddəsi ilə cinayət işi başlanıb.